tanınmış şəxsin mənzili ilə yanaşı, Bakı Şəhər İcra Hakimiyyətinin binasında da yanğın planlaşdıranların məqsədi nə olub? Məqsədimiz o olub ki, Bakı Şəhər İcra Hakimiyyətinin giriş qapısını yandıraq. Ölkədə ajataj yaratmağa cəhd edən dəstə ələ keçdi. Abşeronda iki az yaşlı anasız və atasız qaldı. Bu ailə münaqişəsinin görünməyən tərəfləri. Xəyanətin də cəzası ölümdür. Yarım milyon manatlıq talancılığın aqibəti. Seyfi böldü, gətirdi. 200 min manat böldü. Bu məbləği nəyə xərclədilər? İsti izlərdə izimizi itirməyin. Gecəniz xeyir. Həftə ərzində baş verən kriminal hadisələr və onları törədənlərin aqibətindən sizləri xəbərdar edən isti izlər yenidən qarşınızdadır. Bizdən ayrılmayın. Qarşıdakı yarım saat ərzində cinayət faktları ilə yanaşı, veriliş boyu şəxsi əşya itirib və tapanlar haqda Axtarış Masası adlı yeni rubrikada təqdim olunacaq. Buraxılışımızın ilk materialları isə Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsi və Baş Mütəşəkkil Cinayətkarlıqlar Mübarizə İdarəsi əməkdaşlarının həftə ərzində keçirdiyi bir neçə uğurlu əməliyyatlarla bağlıdır. Baş Mütəşəkkil Cinayətkarlığın Mübarizə İdarəsi əməkdaşları bu ay istehlak bazarında vətəndaşların aldadılması ilə bağlı bir sıra uğurlu əməliyyatlar həyata keçirib. Yardımlı rayonunda anadan olan 26 yaşlı sahib Zeynalov metronun 20 yanvar stansiyası yaxınlığında mənşəyi məlum olmayan 10 qutu panakset, 10 qutu mavi boncuq adlı saxta dərman preparatları və qida məhsullarını satarkən polis əməkdaşları tərəfindən yaxalanıb. Saxlanan şəxsin Nəsimi rayonunda kirayədə yaşadığı evə baxış zamanı əlavə olaraq mənşəyi məlum olmayan sənədsiz və istifadə müddəti bitmiş 1518 ədəd panakset, mavi boncuq və qida əlavələri həmin maddələrə aid 693 qutu xeyli sayda hologram aşkarlanaraq götürülüb. Sahib Zeynalov saxta preparatları Türkiyədən gətirdiyi və bir ilə yaxındır ki, Bakı şəhərində 40-a yaxın aptekdə satdığını bildirib. Mən gördüyünüz bu dərmanları Türkiyə Respublikasından gətirmişəm Azərbaycana, karoqo vasitəsi ilə Bakıda yaşadığım kirayə tutduğum mənzildə saxlamışam və Bakıda 40 yan aptekdə satışı təşkil etmişəm. 20 yan var metro stansiyasının çıxışında tutularkən üstümdə 10 ədəd mavi boncuq, 10 qutu panaks, 6 ədəd də vipilis tutulmuşdur. Evimə də baxış keçirən zaman gördüyünüz bu qida əlavələri aşkar olmuşdur. Keçirilmiş digər əməliyyat tədbirləri ilə Neftçala rayon sakini 35 yaşlı Seymur Əliyevə məxsus Ramana qəsəbəsində yerləşən sexdə standartlara uyğun gəlməyən keyfiyyətsiz sement istisal etdiyi müəyyən edilib.